بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله الأمين، حبيب إلهنا وحبيب نفوسنا أبي القاسم المصطفى محمد. اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي. Ramazan'ın karşıdan gelen bayramımızı tebrik ederim. Hacı Sultan bizim değerli üstadımızdı, değerli alimimizdi. Bizim için bir sermaye hesab olunacak bir şahsiyetti, insandı. O beni davet eledi. Belə bir şərəfi bizə nəsib, Allah tərəfindən nəsib olmasında vasit oldu, bizi bura dəvət elədi, minnətdaram, acıyam. Onun icazəsi ilə bir neçə cümlə belə bugünkü günlərlə bağlı danışmaq istəyirəm. Dəyərli, əziz qardaşım Hacı İlham məclisdə iştirak edir, Allah onu da hifz eləsin. O da bizim fəxrimizdir, iftixarımızdır. Allah bütün Əhl-i Beytə xidmət göstərən alimləri, şairləri, məddahları hifz eləsin. Allah bizi dünya və axirətdə Həzrət Zəhradan ayrı salmasın inşallah. Mən çox baş uzağırdı, vaxtınızı almaq istəmirəm. Həzrət Fatimənin doğum günü, mövlud günü ərəfəsindəyik. Bir də xalqımızın gözəl milli bayramı olan Novruz bayramı. Bunu da sözün əvvəlində deyim ki, bəzi düşüncəsiz insanlar tərəfindən bizim milli adət-ənələrimizdə din adıyla hədəf alınır. Güya ki, məsələn, bu bayramlar İslam'a, dinimizə ziddir. Yəni, o cərəyanların əsas məqsədi bizim milli və dini kimliyimizi inkar eləməkdir. Milli illərlə, əsrlər boyu formalaşmış adət-ənənələrimizə qarşı çıxmaqdır. Füzulini inkar edir, Nəsimini inkar edir, bütün poeziyamızı, ədəbiyyatımızı inkar edir, milli adət-ənənələrimizi inkar edir. Yəni, sanki bu insanlar bu millətə mənsub deyirlər, başqa bir xalqa, millətə aiddirlər və millətə aid olan nə varsa onu hədəf alırlar və bunu təəssüf ki, din adı ilə edirlər. Ona görə də bu gözəl bayramı, həmin illərin sınağından çıxmış bu dəyərli Novruz bayramının da qədrini bilməliyi və bizim xalqımızın milli kimliyini formalaşdıran amillərlə dini kimliyini formalaşdıran amillər sıx bağlıdır bir-birinə. Fikir verirsinizsə, Həzrət Əlinin taxta çıxdığı gün kimi bəzən xalqımız bunu qeyd edib. Halbuki Novruzun tarixi ondan çox qədimdir. Sadəcə olaraq, hesablayırlar, maraqlıdır ki, Qədirxum hadisəsi təxminən Novruz bayramı ərəfəsinə düşünmüş. Yəni, bu sözlər də sən demə əsassız deyilmiş xalqın dilində olub. Düzdür, Novruz Həzrət Əli ilə bağlı bayram deyil, amma xalqın Əhl-i Beyt sevgisi gətirir ona çıxarır ki, Novruza da ilahi rəng qatır və həmin vaxtda da Əl-əleyhissalamın Qədirxumuna təsadüf etdiyi üçün elə iki dəyərli bayram eyniləşib, bir-biri ilə sıxlaşıb, bir-biri ilə vəhdət təşkil edir. Yəni, bütün bunlar ilahi bir hikmət əsasındadır. Novruz ədalətin tərənnümüdür, gecə ilə gündüzün bərabər olması, il ərzində yeni il keçirmək üçün ən münasib gün məhz Novruz günüdür. İstənilən elmi hesablamalara əsasən, məsələn, qışın ortasında ilin gəlməsində bir elmi, əqli məntiq yoxdur, amma Novruzda qeyd olunan yeni il təbiətin oyanması ilə başlanır və hər bir şey doğulur, yetkinləşir, sonra dünyasını dəyişir. Təbiətlə insan arasında da bir həmahənglik yaranır və Novruz ədalətin rəmzidirsə, Həzrət Əli də ədalətin sultanıdır. Ona görə də bunların bir-biri ilə hamısının əlaqəsi var, ilahi bir hikmət var bu məsələlərdə. Həzrət Zəhranın doğum gününə toplaşmışıq. Doğrudan da Nurani məclisdir. Bu məsciddə mən ilk dəfə oluram. Bu kəndin
insanlarına sayğımız, hörmətimiz sonsuzdur. Çünki doğrudan da ən çətin dövrlərdə namud axsaqqalları görürəm. Biz heç zaman onların zəhmətini unutmamalıyıq. Hacı bayaq qeyd elədi həmin o azansının, dəyərli şairimizin babasının xidmətlərini. Doğrudan da biz bu axsaqqalları dəyərləndirməsək, özümüzə dəyər verməmişik. Ən çətin zamanlardan sizlər zamanın sınağından bu dini bizə əmanət gətirib çatdırmışsınız və bizim də vəzifəmiz budur ki, gələcək nəsillərə bunu əmanət olaraq ötürək. Çünki bu dəyərlər hər zaman hədəfdə olub və bugün dünyada da fikir verirsiniz, dünyada baş verən hadisələrə baxdıqda hamının problemi Əlinin vilayəti olan İslamladır. Bu İslam hədəfə alınıb, çünki vilayətsiz İslam cansız bir bədən kimidir. Təkcə Əlini sevdiyinə görə qətlə yetirilir. Yeganə günahı budur ki, Həzrət Əliyə qarşı məhəbbətləri var. Siz təsəvvür edin, 21-ci əsrdə dünyanın gözü qarşısında bu hadisələr baş verir. İnsanı küçədə saxlayırlar, ondan əqidəsini soruşurlar. Əqidəsində Əliyə məhəbbət varsa, Həzrət Əliyə sevgi varsa, onun qanını halal edirlər, milyonların gözü qarşısında onu qətlə yetirirlər və dünya da bunu normal qəbul edir və bunun adı İslam olur. Yəni, bu doğrudan da onu göstərir ki, bu məktəb artıq dünyaya təqdim olunur, dünya əhl-i beyt mədəniyyəti ilə tanış olur, ərbəyin mərasiminə baxın, mən deyərdim, Allahın bir möcüzəsidir. Yəni, həqiqətən də heç bir maddi qayda qanunla bunu izah etmək mümkün deyil. 10 il, 15 il bundan öncə bu barədə heç danışmağın yeri yox idi ki, 20 milyon insan seli İmam Hüseynin ziyarətinə gedir və bu dövlətləri narahat edir və ona görə də amansız bir savaş açıqlar Əhl-i Beyt məktəbinə qarşı. Amma şükür Allah, Azərbaycanda tarixən Əhl-i Beyt məhəbbəti xalqımızı birləşdirən bir amil olub. Azərbaycanda Əhl-i Sünnət yaşayan yerlərdə belə Əhl-i Beytə xüsusi məhəbbət olub. Azərbaycanda Əhl-i Beyt məhəbbəti birləşdirici bir amil olub və həmişə xalqımız Əhl-i Beytə sayğı ilə yanaşıb, məhəbbətlə yanaşıb və bizim böyük bir sərmayəmizdir. Onların vətəninə gedirik, Məkkə şəhərinə, Mədinə şəhərinə. Mən bunu bir neçə məclisdə də demişəm. Özləri deyir ki, il ərzində ən çox toy elədikləri mövsüm Məhərrəmin birindən onun aşuraya qədərdir orada. Amma biz burada Azərbaycanda 2 ay Əhl-i Beytin məhəbbətinə, eşqinə, müsibətinə görə şadlığı özümüzə haram eləmişik və Allahın bizə verdiyi nimətdir. Bir insan bu ölkədə dünyadan köçürsünlər, hamısı Azərbaycan xalqına Allahın böyük bir inayətidir. Bizə adi gəlir bu şey, amma bu dəyərlərin bizə çatması üçün, bax, burada oturan axsaqqalların, onların əcdadının böyük xidməti olub, ona görə də onların hamısına təşəkkür edirəm, əllərindən öpürəm, qarşılarında baş əyirəm. Allah onların sayəsini bizim üstümüzdən əsir eləməsin. Bütün məsumların həyatına diqqət etdiyimiz zaman 2 başlıca xüsusiyyət vurğulana bilər məsumların həyatında. Biri, onların Allaha sıx bağlılığı idi. Bütün məsumların Allahla münacatına baxın. Sanki ən günahkar insan Allahın dərgahına necə yönəlirsə, onlar Allahla o şəkildə münacat edirlər. Məxluqatın əşrəfi olan Peyğəmbəri götürün. Xanımı bir gecə yarıltı səsi gəlir. Baxdım, gördüm, Peyğəmbərdir. O insan ki, Allah varlığı onun hörmətinə yaradıb, üzünü torpağa qoyub ağlaya-ağlaya deyir, İlahi, ilə təkilini, ilə nəfsi, tərfətə aynin əbəda. İlahi, məni bir göz qırpımı öz başıma buraxma. O əzəmətdə şəxsiyyətin duasına baxın. Görün, nə qədər təvazökar bucasına Allaha dua eləyir. Dedim, ya Rəsulallah, sizin də buna ehtiyacınız var. Dedi, Allah qardaşım Yunusun üzərindən bir an nəzərini çəkdi, görün nələr baş verir. Ona görə mənim hər an Allahın nəzərinə ehtiyacım var. Hansı şəkildə Allahla münacat edirdi? Deyirdi ki, mənim Allahla elə hallarım olur ki, heç bir müqərrəb mələk və Peyğəmbərin xəbəri yoxdur o hallardan. O şəkildə Allaha axtarında belə deyirdi. Deyirdi, İlahi, sənə layiq olduğun kimi ibadət edə bilmədim. Peyğəmbər deyirdi. Səni layiq olduğun kimi tanıya bilmədim. Ubudiyyətin timsalı idi, bəndəliyin açıq-aşkar ən bariz nümunəsi idi Peyğəmbər. Allah Quranda əbd sözünü işlədirsə, bəndə sözünü. Yanında ad çəkir. Məsələn,
bəndəmiz Əyyub, bəndəmiz məsələn peyğəmbərlərdən Süleyman, Davud məsələn. Yeganə İslam peyğəmbəridir ki, onun adını çəkməyə ehtiyac yoxdur. Allah hardasa abdəhu deyirsə, ad çəkmirsə, bəllidir ki, söz ondan gedir, söhbət peyğəmbərdən gedir. Meyraz ayəsində də başqa yerlərdə. Bu bir söz nə deməkdir? Məsələn, adını deməzlər, deyərlər, müəllim evdədir. Bilərlər ki, söhbət kimdən gedir. Bir insan bəndəli ilə o qədər məşhurdur ki, artıq ad çəkməyə ehtiyac yoxdur. Allahın bəndəsi deyilirsə, ad çəkilmirsə, söhbət peyğəmbərdən gedir. Onun adını çəkməyə artıq ehtiyac yoxdur. Onun Allaha münacatı, ibadəti ilə gəlirik onun ikinci xüsusiyyətinə. Bütün məsumlara xas xüsusiyyətinə. İkinci xüsusiyyəti nədir? İnsanlığa qarşı şiddətli məhəbbət. İnsanlara qarşı mərhəmət və insanlara təmənnasız xidmət. Yorulmadan cəmiyyətə xidmət etmək. Bu da övliyaların ikinci xüsusiyyətidir. Peyğəmbər gecələr Allahla münacat edir. Səhər açılır, insanlara xidmət edir. Taif səfərinə gedir. Taif səfər barədə oxumusuz alimlər sizə deyə bilər, çəkir. Bir nəfər alim deyib, mən araşdırdım, Peyğəmbər niyə durdu getdi Taifə? Bir halda ki, səfəri uğursuz oldu. Yəni, o şəhər ona qarşı hörmətsizliyə elədi, onu təhqir elədi, təzyiqə məruz qoydu. Deyib, mən araşdırdım, səbəb tapdım ki, Peyğəmbər o əzəmətdə niyə getdi o şəhərə, o qədər əzab əziyyətə dözdü. Deyir, səbəb nə idi? Səbəb bu idi ki, Peyğəmbər gedir orada döyülür, vurulur, dişi sınır. Deyirlər, ax köynəyi qırmızı rəngə boyanıbmış. Qan, bədəninin qanı, üzünün qanı axmışdı. Bir nəfər deyir, gördüm Peyğəmbər oturub daşın üstündə. Tanımıram bu kimi. Gördüm yorğun halda. Ürəyim yandı, dedim ona bir çim su aparım, verim. Qabı su ilə doldurdum, gətirdim, verdim. İdas da onun adı mənim yadımda qalan tarixdə belə. Gətirdim, suyu ona verdim. Bir suyu ona verəndə gözüm gözünə sataşdı. Gördüm, bu qeyri-adi adamdır. Bir nəfəri bataqlıqdan qurtarmaq üçün. Bilir ki, o şəhərdə bir dənə hidayətə layiq adam var. Gedir, o əziyyətlərə qatlanır. O təhqirlərə, təqiblərə məruz qalır. Bir nəfər nicat vermək üçün razıdır ki, canından sərmayə qoysun, canından keçsin. Tək ki, bir adamın əlindən tutub onu bataqlıqdan çıxartsın. Belə bir rəhmət peyğəmbəridir. Taha, mə ənzəlnə əleykəl Qur'an li təşqa. Ey Peyğəmbər, biz bu Qur'anı sənə ona görə nazil etmədik ki, sən əziyyət çəkəsən. Mən bunu bir neçə məclisdə demişəm. Bilmirəm, bəlkə də burada olanlar da eşidib, ya başqa yəni, insanlardan, ruhanilərdən eşitmiş olarsınız. Bu ayənin təfsirində deyirlər, maraqlı bir nöqtə deyirlər. Deyirlər, Peyğəmbər çox çalışırdı insanları hidayət eləsin. Bir qisim müşriklər, kafirlər Peyğəmbərə iman gətirmirdilər. Ondan adam çıxmaz, üzr istəyirəm sizdən. O düzələn deyil. Tez onun hökmünü veririk. Peyğəmbər nə edirdi? Peyğəmbər o ən inatkar müşrikləri dinə dəvət edirdi. Onlar dini qəbul etməyəndə onları yox, özünü qınayırdı. Deyirdi, yəqin mənim nəfəsimdə təsir yoxdur, azdır. Mənim nəfəsim az təsir göstərir deyə onlar hidayət olmur. Gedirdi gecə səhərə qədər ibadət edirdi. Axırda Allah dedi ki, biz bu Qur'anı sənə nazil etmədi ki, özünə bu qədər əziyyət verəsən. Yəni, ən insanlıq düşmən olan müşriklərin də dinə gəlməməsinə görə özündə nöqsan axtarırdı Peyğəmbər ki, bəlkə mənim nəfəsimdə nəsə təsir azdır. Bax, belə bir din təbliğatçıları üçün gözəl bir nümunə Peyğəmbər. Əməli ilə, təmənnasız xidməti ilə insanları doğru yola dəvət edirdi. İki xüsusiyyət, Allaha bəndəlik və insanlara xidmət. Müaviyyə Həzrət Əlinin ən qatı düşmənidir. Amma Müaviyyə bir neçə dəfə ələl-əssalama səmimi göz yaşı töküb. Səmimi. Bir nəfər deyir, gəldim Müaviyyənin məclisinə, gördüm ki, oturub ətrafdakılarından, bu da Həzrət Əlinin səhabəsidir. Deyir, bir iş var idi, getmişdim onun məclisinə, deyir, məni çağırdı, dedi ki, gəl otur, mənə Əlidən danışmalısan. Deyir, dedim, mənim üzürlü say, bura yeri deyil, bura gördüm Əlinin düşmənləridir məclisdə oturanlar. Burada mən danışmasam yaxşıdır, israr elədi, dedi, danışacaqsan. Deyir, mən başladım Əlini vəsf eləməyə. Tərifledim, danışdım, gəldim, deyir, onun ibadəti haqqda danışmağa. Bir yerə çatdım ki, deyir, dedim, mən bir gün Əlini ibadət mehrabında gördüm. Gördüm, Əlini tutub mübarək saqqalından ağlaya-ağlaya deyir, ah, min
qillət-i zad və tuğl-i tərik deyir, saqqalımın tutub deyir ki, ah, yol nə qədər uzaqdır, yol ehtiyatım azdır. Deyir, əlinin ibadətindən danışıram, deyir, yətəməlməli, təməlmüləssəlim, ilan vurmuş adam necə dincliyi olmaz, əlini ibadət mehrabında elə gördüm. Göz yaşını axıda-axıda deyirdi, ilahi, əlim boşdur. Deyir, mən bunu danışa-danışa, birdən gözüm maviyyəyə sataşdı. Gördüm, onun kimi daş ürəkli adama əlinin münazatının tərifi təsir qoyub, gördüm, yavaş-yavaş paltarının ətəyindən gözünün yaşını silir ki, əlinin münazatının təsiri elə rəzil, ömrünü Həzrət Əli ilə düşmənsizliyə sərf etmiş insanın da daş ürəyinə təsir göstərir. Görün, bu münazat necə bir münazat idi ki, Ələl-əsəlamın Allahla xəlvəti, yəni onu bizim kimi insanlar vəsf edə bilməz. Eyni zamanda insanlara xidmət. İnsanlara xidmət nə idi? Ömrünü insanlıq yolunda fəda elədi. Əmmar deyil, istiq onun dadına çatın, ona kömək edin. Heç bir məzlumun yanından bicana ötmədi. Bir yetim uşaq görəndə müvazinətini saxlaya bilmirdi. Bunun hamısını oxumusunuz, eşitmirsiniz. Diz üstə oturub o uşağı bağrına basıb ağlayırdı, gözünün yaşını saxlaya bilmirdi. Allahla münacatı və insanlara xidməti. Mən çox danışmayacağım. Gəlir Həzrəti Zəhra salamullah aleyhə. Həzrəti Fatimənin də bütün övliyalara xas bu iki xüsusiyyəti var idi. Xanım Zəhra o şəxslərdən idi ki, Allah onun ibadətinə baxıb mələkləri içində fəxr edib. Deyirdi, o qədər rükuda, səcdədə, zikirləri uzadırdı, göyün əhlinə, baxın görün, necə varlıq yaratmışam, Fatimə yaratmışam. Fatimənin varlığı ilə fəxr edirdi. Necə göyə baxır, ulduzları görürük, Peyğəmbər buyurur ki, mənim qızım da ibadət mehrabında diyananda göy əhlinə yerdən işıq saçır. Göy əhli yerdən, onun ibadət mehrabından nur qalxdığını görür. Həzrət Fatiməni dərk eləmək çox çətindir. Onun Allah yanında məqamı, Allah yanında dərəcəsi, hansı məqama gəlib çatmışdır ki, onu qədir gecəsi ilə müqayisə edirlər. Mən açığını deyim, burada alimlər var, mən bu hədisin mənasını indiyəcəm başa düşməmişəm, sadəcə nəql eləyə bilirəm. Bəzi sözlər də deyiblər, amma adam tam başa düşə bilmir. Qədir gecəsi ilə Həzrət Fatimənin əlaqəsi nədir, mən bunu dərk eləməmişəm. Amma Peyğəmbərdən, Əhl-i Beytdən hədislər var ki, Fatimə Qədir gecəsi kimidir. Leylətül Qədr. Sən nə bilirsən ki, nədir Qədir gecəsi? Həmin Qədir gecəsi ilə Həzrət Zəhra müqayisə olunur ki, kim Qədir gecəsini tanısa Fatiməni dərk eləyər. Bu kişi Qədir gecəsi Quranın nazil olduğu gecədir Peyğəmbərin mübarək qəlbinə. Mən bilmirəm, bunun Həzrət Fatimə ilə nə əlaqəsi var. Oxumuşam bir neçə söz, amma adamı tam qane edən cavab almaq olmur. Görünür ki, nəsə ilahi bir sir var bu sözdə. Həzrət Fatimənin məqamı ilə bağlı olan sözdə. Onun adına baxın, onun adı لِأَنَّ اللّٰهَ ve مُخِبِّيهَا عَنِمْ نَارِ Allah onu Fatimə adlandırdı. Fatimə ayrılmış, qopmuş mənasını verir. Çünki Allah onun özünü və onu sevənləri cəhənnəm odundan ayırdı. Onun özünü və sevənləri. Bu, Allaha ən əziz bəndələrdən biridir. Məxluqatın, varlığın yaranma səbəblərindən biridir. O təkcə Peyğəmbər qızı Həzrət Əlinin həyat yoldaşı olması öz yerində onun mənəvi məqamı nə idi ki, Peyğəmbər hər dəfə onu görəndə, tarixdə oxumusuz yəqin, hər dəfə istisnasız bir dəfə olmadı belə eləməsin. Ayağa qalxıb, öz yerini ona verirdi, otururdu. Yəni, hələ görünməmişdi ki, ata qızının ayağına hər dəfə qalxsın və ona o qədər ehtiram eləsin. Onun Allaha yaxınlıq məqamı, ikincisi, insanlara xidmətindən dillər əzbəri olan bir nümunəni deyib sözümü bitirirəm. Hələ görünməyib ki, bir gəlin bəy evinə gedəndə öz gəlinli libasını Allah yolunda vermiş olsun. Həzrəti Fatimə gəlin köçür Həzrəti Əlinin evinə yolda bəy evinə çatmamış bir fəqir insan yaxınlaşır. Həzrət Fatiməyə deyir ki, ehtiyacım var. Biri var fəqiri belə yola salasan ki, qəpik quruş verəsən geçsin. Bir də var Quranın göstərişinə uyğun. Sevdiyinizi Allah yolunda verməyincə, ən dəyərli şey Allah yolunda verməyincə heç bir fəzilətə çatmazsınız. Fatimənin dünya malından malik olduğu ən dəyərli şey əynində olan gəlinlik libasıdır. Gəlinlik paltarıdır.
Ondan qiymətli dünya malından heç nə yoxdur. Bunlar da kərəm əhlidirlər. Bunların qapısına gələn insanlara ən dəyərli şeylərini verərlər. Odur ki, o fəqirə dedi ki, dayan, gəlirəm. Getdi ənsarlardan birinin evinə daxil oldu, paltarını dəyişdi, həmişəki yamaqlı paltarını geyindi, gəlinli libasını ona verdi və yamaqlı paltarda bəy evinə gəlin köçən birinci və sonuncu xanım Həzrəti Fatimə sallallahu əleyhə də səhəri gün peyğəmbər gəldi, qızım, bu nə paltardır deyirsən və sənin gəlinli libasını hanı ərz elədi ki, atacan Allah yolunda verdi. Peyğəmbər sevindi, dedi, fədaha, əbuha, atası ona fəda olsun. Cəbrail nazil oldu, dedi ki, Fatimiyə Allah salam göndərir bu əmərinə görə. Və Allah deyir ki, burada məndən nə istəsə verəcəm. Çünki o malik olduğunu fəqirə verdi, indi məndən istəsin. Peyğəmbər ona dedi, başını aşağı saldı, dedi, əsəlükə ləzzətə. Ləzzətən nəzəri ilə